vursa bize, vursa bize ecnebi dil yarası. Vursa bize ecnebi dil yarası. Yıksın evin gözyaşı favvarası. Allah heç bir üzere nasip eləməsin, dil yarası vurar. Görürsün o dil yarası, valla xəncərdən də betər olar, kəsərli olar dil yarası. Bəzən deyirlər, nə var bu əhl-i beytdə? Amma bu əhl-i beyt bəzən elə bir balaca, bir cüz'i bir şeyə qiymət verir. Əgər o 2-2-3-3 danışanlar mənə icazə versə, mən bunu deyərəm inşallah, ondan sonra ya əli deyərsən. Bir nəfər gələrdi, dayanardı bir xalis şiənin yolunun qabağında, deyərdi, hara gedirsən? Deyərdi, Kərbəlaya gedirəm. Niyə? Nə görmüsünüz bu Kərbəlada, nə görmüsünüz bu Hüseyndə? Az gedin bura, başlayardı dil yarası vurmağa. O ya əli demək istəyənlər, ya əli deyənlər gələ diqqət eləyə, ha? Nə görmüsünüz bu Əhl-i Beytdə, nə görmüsünüz bu Hüseyndə, hey buna dil yarası vurardı. Bu da məhəl qoymazdı, gedərdi ziyarət eləyərdi. Amma bir müddətdən sonra gördü, həmin yolun üstündə həmin şəxsi də görmür. Xəbər aldı, bəh, haradadır bu? Dedilər, bir neçə gün olar ki, dünyasını dəyişir. Və yoxdur. Yatdı, həmin şəxs yuxusuna gəldi. Amma çox təcrübəli bir halda onu yuxuda gördü. Gördü Allah, Allah buna bir cahı cəlalı verir, bir yer verir. Çox təəccüb elədi, narahat oldu bu Əhl-i Beyt aşıqı. Bir an zihni əgər o ənbiyana eləsin, bilməzsən, ha, məqsəd nədən gedir, mövzu nədən gedir. Dedi Allah, bu ki mənə dil yarası vururdu, bu ki mən ya Əli deyəndə, ya Hüseyn deyəndə deyirdim, nə var, nə... O, bu, məqam. Özündən soruşdu, dedi, filanin, nə oldu, nə səbəb oldu Allah bu məqamı verdi sənə? Dedi vallahi elə özümlə təəccüb qaldım. Bir dəfə fəqət bir sözümə görə Allah bu məqamı verdi mənə. Nə idi o söz? Dedi bir dəfə ay Kərbəlaya gedənlər, ay Kərbəla arzusunda olanlar. Dedi bir dəfə keçirdim. Həmin o dil yarası vuran deyir ha. Bir dəfə Fəradın üstündən keçirdim. Baxdım Fərata, Kərbəlaya gedənlər görüblər. Kərbəladan keçən Fəratın bir qoludur. Amma əsli Fərat Samirra yolunda görmüşsünüz. Dedi baxdım o geniş olan Fərata, fəqət ürəyimdən keçdi. Dedim nə olardı bu sudan bir içim Hüseynin balasına verirdilər. Fəqət bu ürəyimdən keçdi. O ürəyimdə heç dilimə də gətirmədim. Ürəyimdən dedim nə olardı Hüseynin balasına bundan verirdilər. Fəqət o sözə görə Allah Hüccahı Cəlalı mənə qail oldu. İndi sən bu gün Əhl-i Beytin məhəbbəti ilə boyatmısan, yaşamısan. Sən bu gün Kərbəlaya gelmirsən, Seyyidin sözü olmasın, mənim utanırsan sən ya Hüseyn, ya Əli deməyə. Əgər indi bilmirəm, təhvil verə bildim, ala bildiz, nə zürnə amma bundan sonra Allah xeyir eləsin ki, gələk layiqli ya Əli deyə ya. Vursa bizə əcnə bir dil yarəsi, yıxsın anam, yıxsın evin gözyaşı pəmbarəsi. Aşıqəm Allah vətən abarəsi, cismimə zinətdi Əli qarəsi, ondan üçün dərdimizin çarəsi, həq sözü bir pərdə denən ya Əli, biz deyirik, siz də deyirik. Rəşdi Əli, vəssəlam. Deyə bilirsən vəssəlam, vəssəlam yerə də qutardı getdi də. Da lal ol ki, kəs səsini. Lal ol ki, kəs səsini, vəssəlam bu deməkdir. Nami mübarəşdi Əli, vəssəlam. Hüsni mübarəşdi Əli, vəssəlam. Keçdi Əli, vəssəlam. Keçdi Əli, keçdi Əli, vəssəlam. Ondan üçün dərdimizin çarəsi.
perde dinen ya Ali, biz seyirin siz de deyin. Sağ üçüncü beyti ama güzel bir hali geldi. Ondan sonra Allah hayır etsin. Gel. Aldın işte. Bak bak. Bilmiyorum bu solda, her solda var. Mümin gerek. Hasan Mümin doğru Hüsnü zende ola da gerek yakışı düşünün. Elə mən belə fikir edirəm ki, her solda ola bilməz ki, bir dənə də olsa Əbəlfəz aşıq olmasın. Mümkün deyil bu. Eşkin əlif basinə kurban ola. Eşkin əlif basinə kurban ola. Yarimin ehzasinə kurban ola. Fırtığı imzasinə kurban ola. Ruhi tevallasinə kurban ola. Əlinin ha. Eşkin əlif basinə kurban ola. Yarimin ehzasinə kurban ola. Fırtığı imzasinə kurban ola. Perde denen ya Ali, ben deyirem siz de deyin ya Ali, biz deyirik siz de deyin ya Ali. Allah eylemesin, Allah eylemesin. Alim məsələdə mən tək-tək gördüm, cəmalda gördüm, amma hamısından özür istəyirəm mən. Allah eləməsin əhl-i beyti qəbul eləməyənlərlə diyaloqda olasın. Çünki İmam Sadıq buyurur, axmaq adamların cavabı sakit durmaqlıqdır. Çünki əgər 11 imamlara hidayət edə bilməyibsə, biz də edə bilmərik. Dua edək ki, İmam Zaman gəlsin, hidayət edəsin bunları. İmam Zaman gəlsin. Əgər birdən, çünki sənin çox gözəl bu söz dedi. Bilmirəm, o sözü deyəndə fikirlərimiz burada idi ya yox. 10 dəqiqə, 15 dəqiqə. Deyərəm, toy əgər 5 saatlısa ilə onun içində 1 saat əgər qənimətdir. Alaq, bu feyzi alaq. Bu səyid o sözü deyəndə bilmirəm, fikirlər burada idi, burada da öyrədi. Dedi, bizim əhsan olan fənnidə ustadı və. Sənin bugün ya əli deməkliyin. Sənin bugün ehsas hissləri oyatmaqlığın, əhl-i beytə məhəbbətin olmalıdır, bir nömrəli, bir varlığa sən borçlusan, o da validi. Hər ikisi, onlardan da ən mühümmi, ana, ana. Amma əhl-i beyt düşmənləri də bilsin ki, bir nömrəli, yenə də elə, bunun əksi də budur, düşmən olmalılığının bir nömrəli, baisi, səbəbkar validiyindir. Çünki Allah rəhmət eləsin bir şair deyər İmam Sadıqın hədisin alim nəzmə. Buyurub Həzrəti Sadıq, bu sözün illəti var. Buyurub Həzrəti Sadıq, bu sözün höccəti var. Bizə düşmən olanın lütfəsinin illəti var. İmam Sadıqın hədisi. Buyurub Həzrəti Sadıq, bu sözün höccəti var. Bizə düşmən olanın lütfəsinin illəti var. Ürəkdən gəlsin bu alqışlar, mənə demirsən ki, vallaha sən deməsən də, eləməsən də et, mənim üçün fərq eləməz, nə də bunlar üçün fərq eləməz. Çünki bunlar zəhmət çəkiblər, yazıblar bu sözləri. Birdən əgər düz söz, bunu da deyim inşallah, ondan sonra qardaşımdan yerə, qardaşlarımızdan istifadə eləyirik. Təbliğ eləyirlər ki, öləndən haray olmaz. Təbliğ eləyirlər ki, öləndən haray olmaz. Yəni ki, Hüseyn çoxdan ölüm, zində day olmaz. Şeytan belə əşxasə, xəbasətdə tay olmaz. Ay, aşıqlər, bundan bilin o. Şeytan belə əşxasə, xəbasətdə tay olmaz. Bilmir şühəda, zindədir qanları say olmaz.
bilmir şühada zindədir. Şəhidlər ölməyib ki, ölüm bir nəfər dursun desin ki, sən yalan deyilsən, ölüm. Bilmir şühada zindədir, qanlar səy olmaz. O Hüseyin aşıqları var ha, Kərbəla istəyənlər, Hüseynə məhəbbət olanların alqışın mən əhsənimə bu beytdə istəyəcəm ha. Bu beytdə istəyəcəm. Bilmir şühada zindədir, qanlar zay olmaz. Baba, buna qiymət ver ha. Heç kim, heç kim bu əzadarilərə tor qura bilməz. İslam Hüseynsiz ayaq üstə dura bilməz. Belədir də, belədir də. Heç kim bu əzadarilərə tor qura bilməz. İslam Hüseynsiz durar durmaz, ayaq üstə dura bilməz. Ohdan özü və yanmağa səhmiyyəm ölübsən. Ay Hüseynin adı gələndə ürəklərinə titrəmə düşənlər. Mənfi mənada, müsbət mənada yox. Bədənlərinə alerjiya düşənlər. Ohdan özü və yanmağa səhmiyyəm ölübsən. Səhmiyyəm ölübsən, yəni artıq cəhənnəmin odundan özü və bir dənə enzir saxlamısan, nigaran olma. Ohdan özü və yanmağa səhmiyyəm ölübsən. Baxma nəfəsin var, sən özün çoxdan ölübsən. Baxma nəfəsin var, sən özün çoxdan ölübsən. Ya Hüseyn zikri gələn vəxtə ürəkdən əsərik. Belədir də. Ya Hüseyn zikri gələn vəxtə ürəkdən əsərik. Mən görmüşəm, bu aşıqları görmüşəm. İmam Hüseyn adı gələndə bəziləri ağlayarlar. Lazım dur ki ağlayasan. Bəziləri ağlayarlar. Bəziləri həyacan gələr. Həyacan gələr, Hüseyin belədir də. Ya Hüseyin zikri gələn vəxtə ürəkdən əsərik. O qəra pərcəmə kim çapbağa nəslin kəsərik. O Hüseyin nə deyir? Deyin. Bu beyti də deyim, mən ilə otururam deyirəm, amma Səyidin həqqinə girəm. Hüseyin bizim üstadımızdır, doğrudan. Peyğəmbər balasıdır, bizi elə tərpədən elə odur. Allah səddinə rəhmət eləsin, gönlə gözəl yazın, buna bax. Bu da mənim hədiyyəm olsun burada əyləşən aşıqlərə, sizə olsun. Mənim hədiyyəm deyir, Allah ömür versin Seyfi Ərdəbiliyə. Bir dənə şair deyil, Allah ömür versin, aşıqlərə həsr eləyib bunu. Mən də elə onun tərəfindən sizə deyirəm. Xoşsa gəlsəkən, gözəl bir təşviq eləyərsiniz, onun da həqqi zay olmasın. Vadi eşqidə mərdanə duranlardır bunlar. Sizə deyir o. Vadi eşqidə mərdanə duranlardır bunlar. Deyib Əbbas adını sinə vuranlardır bunlar. Düz, Nazım Arif. Nə gözəl qulaqdır. Sən də bu gecə yol çıxırsan da Allah səhə sənə mətləsin. Vadi eşqidə mərdanə duranlardır bunlar. Bunlar deyib Əbbas adını sinə vuranlardır bunlar. Misli Əbbas əmənnamə duranlardır bunlar. Misli Əbbas əmənnamə duranlardır bunlar. Sizi biz, səni biz sahibi təqva tanırıq, ya Əbbas. Ələvi hüsnüvi ələ tanırıq, ya Əbbas. Allah sizi Əhl-i Beytdən kənara salmasın inşallah. Allah tezidən, tezidən, necə ki Kərbəlaya azad gedirsiniz, tezidən xanım Zeynəbin ziyarətinə də azad gedək, azad gedək inşallah.